Fırdalan şəhərində yerləşən 17 saylı körpələr evi uşaq bağçasında Əlvida Bağça Salam Məhdəb adlı tədbir keçirildi. Bu münasibətlə təşkil olunan tədbirdə rayon təhsil şöbəsinin müdür müavini Pərviz Əhmədov, rayon təhsil şöbəsinin məktəbə qədər təhsil müəssisələri üzrə metodist Samirə Məmmədova, bağçanın müəllim kollektivi, balacalar və onların valideynləri iştirak etdilər. Tədbirdə çıxış edənlər bağça dünyası ilə vidalaşaraq məktəb illərinə qədəm qoyacaq fidanlara uğurlar arzuladılar. Daha sonra rus bölməsi uşaqlarının ifasında musiqili əyləncəli tədbirə start verildi. Onlar vətənə, anaya, müəllimə, ana dilimizə aid şeylər söylədilər. Uşaqların iştirakı ilə hazırlanmış bir neçə kompozisiya, milli rəqslərimizdə yanaşı əzəbi rəqs nömrələri də nümayiş etdirildi. Tədbirdə çıxış edən rayon təhsil şöbəsinin müdür müavini Pərviz Əhmədov uşaqların məktəbə getmələri münasibətilə təbrik etdi, onlara gələcək həyatında müvəqqiyyətlər və ölkəmiz üçün layiqli övlad olmalarını arzulandı. Rayon təhsil şöbəsinin məktəbə qədər təhsil müəssisələri üzrə metodisti Samirə Məmmədova isə qeyd etdi ki, hazırda Abşeronda 26 körpələr evi uşaq bağçasında 2750 uşaq təlim tərbiyə alır. Onun sözlərinə görə, bu il 38 məktəbə hazırlıq qrupunda 760 nəfər uşaq məktəbə yola salınır ki, bunların da 100 nəfər rus bölməsinin payına düşür. Nizami Rəsulov, Kamil Quliyev, Dünya TV.